Salam gənclər, kimdir ki arzu uzaq əl çatmaz yuxu kimidir? Kimdir ki arzulamaq boş bekar insanların işidir? Axı kimdir ki mində bir insan öz arzusuna çata bilər? Bu sözleri kim deyirsə onun qolundan tutun, gətirin televizorun qarşısına əyləşdirin və maqa baxın. Çünki mən bugün maq fari sübut edəcəm ki, arzulamaq da olar, elə arzuya çatmaq da. Bəs heç fikirləşmişsiniz ki, ilk dəfə nə arzulamışsınız? Görürsən, mən nə arzulamışdım? Xatırlamıram. Deyəsən, bu lap çoxdan olub, uşaq vaxtı. Amma mən bu söhbəti elə-belə salmadım. Gəlin, biz Babək müəllimi qarşılayaq. Sonra onunla söhbətdən nə demək istədiyimi özünüz başa düşəcəksiniz. Beləliklə qarşılayaq. Peşəkar təlimçi və NLP ustadı Babək Bayramov. Buyurun. Babək müəllim, sizi yenidən studiyamızda görmək çox xoşdur. Xoş gəlmisiniz. Xoş gördük sizi və sizin simanızda bütün Azərbaycan gəncliyini salamlayıram. Var olun, sağ olsun Mark ki, belə bir verilişlə insanların zehirlərini nurlandırır. Təşəkkür edirik. Biz bugün arzula Mark deyirik. Yəni, gəncəmizə arzulayın deyə yəni bir mesaj ötürürük. Bəs maraqlıdır, siz heç ilk olaraq nə arzuladığınızı xatırlayırsınız? Uşaq vaxtı olan şeylərin, demək olar ki, böyük bir əksəriyyətini unutmuşam. Amma arzular bitməz, tükənməzdir. Aha, yəni bu normal bir haldır ki, yəni hər birimiz uşaqkən başlayırıq bunu arzulamağa və artıq unuduruq. Bəs maraqlıdır, ümumiyyətlə, yəni uşaqkən uşaqlar başlayanda arzulamağa, onlara bir sıra qadağalar qoyulur və yaxud da elə uşaqlar var ki, onlar ərkəyən böyüdülür, nə istəyirlərsə, arzulayırlarsa, onlara rahatlığa nail ola bilirlər. Yəni bunlar arasındakı fərqlər hansı nəticələri gətirib çıxara bilir, müsbət və yaxud da ümumiyyətlə, götürdükdə arzular olmadıqda dünya bu dünyaya gəlib çevrilə bilməzdi. Bütün bunların hamısını yaradan ilk hüceyrəsi, mənbəyi, başlanğıc molekulu arzulardır. Arzular qeyri-məhduddur, yəni bir xaosdan yaranır. Deyək ki, vizual olaraq insanın fantaziyasının işə düşməsi nəticəsində arzulayır. İnsan anadan olan gündən nələrsə arzulayır, çünki insanın içərisində iki insan var. Olduğu şəxs və olmaq istədiyi şəxs. Əldə etdikləri və əldə etmək istədikləri. Və hər zaman dahalar vurtmək bilmir. O nöqtəyə nəzərdə arzuların olması insanda çox yaxşıdır. Ancaq uşaq dövründən uşaqlara məhdudiyyətlərin qoyulması, bunu eləmə, bunu fikirləşmə, yox, o bizə uyğun deyil və s. və ilaxır kimi şeylər insanda, uşaq xüsusən də uşaqda mənfi nəticələr yarada bilir. Necə? Dəstəklənməmə qorxusu, təsdiqlənməmə duyğusu və buna bənzər şeylər. İnsanlar ondan sonra ağıllarına bir fikir də gələndə yaradıcı ola bilmirlər. Yaradıcılıq burada kilitlənir. Nə üçün? Çünki əgər deyərəm, tənqid eləyərlər mənə. Birdən bunu deyərəm, düz gəlməz, tənqid olunur. Onsuz da dəstək verən yoxdur. Və bu kimi məsələlər insanda yığılır, yığılır, yığılır. İnsanın həyatı artıq monotonlaşır və artıq xəyal qurmağı unudur belə. Balaca uşaqlar çox böyük xəyal. Dünyanı dəyişdirmək istəyirlər. Müthiş enerjiləri var. Yəni, mən böyüyəndə bunu alacam, onu eləyəcəm, dünyanı belə dəyişdirəcəm. Amma böyüdükcə bunlar nə olur? Kiçilir, kiçilir, kirlənir. Məhdudiyyəti yaradan kimdir? Valideynlər də ətrafdır, aldığı təhsildir və s. və ilə. Bəs maraqlıdır. Yəni, elə uşaqlar da var ki, onlar hər istədiyinə nail ola bilirlər. Bəs bu zaman, yəni bu cür ərkəyən böyüdən uşaqlarda hansı nəticələr verir? Yəni, hər zaman belə olmaq lazımdır, yoxsa ehtiyac yoxdur? Yox, bilirsiniz necədir? Burada vur deyidik, öldürdülər söhbəti gəlir, çıxır ortaya. Yəni ki, hər bir məsələnin özünün bir məhdudiyyəti var. Həm yuxarı məhdudiyyəti var, həm aşağı limiti var. Həm aşağı limiti var, həm yuxarı limiti var. Hər şeyi qadağan eləmək olmaz, amma hər şeyə hə də demək olmaz. Hər şeyə hə deyəcəksən, bunu istəyirəm, ala, bunu istəyirəm, ala. Bu adam müstəqil bir surətdə həyata çıxır, həyat buna bir dəfə yox deyəndə donur qalır, lampalansını itirir. Yoxa da öyrəşməsi lazımdır, çünki hər yerdə bizi güllərlə, çiçəklərlə qarşılamırlar. Həyatda yaşamaq üçün istedada ehtiyac var. Ən yaxşı valideyn odur ki, bu normaları gözləyə bilsin. Mövzumuzla bağlı çox maraqlı bir sualım olacaq. Düşünürəm ki, sualın cavabı bütün izləyicilərimizin işinə yarayacaq. Amma mən sualı sujetimizdən sonra ünvanlayacağım. Sujetimiz isə İlklər rubrikası Mark Şəfiqənin təqdimatında. Bütün dünya bu rəngli qutunun içindədir. Yəni, okeanın o tayında baş verən hadisələri, ən son yenilikləri izləmək üçün cəmi bir düyməni sıxmaq kifayətdir.
Bugün televizorun müxtəlif növləri mövcuddur. Bəs bu ixtiranın necə yarandığını bilirsiniz? Görüntünün və səsi ötürmək fikri çoxdan var idi. Amma bu ideyanı reallaşdırmaq 19-cu əsrin sonlarında mümkün oldu. Alman alimi Paul Nipkow mexaniki televiziyanın əsasını qoyan disk ixtira edir. 1906-cı ildə isə Max Dickman fizik Brownun ixtira etdiyi borlar vasitəsilə şəkilləri ötürmək istəyir. Cəmi bir ildən sonra o, saniyədə 10 kadrı dəyişməyə müvəffəq olur. 1911-ci ildə isə Rus alim Rosing həndəsi fiqurlardan ibarət hərəkətsiz kadrları təqdim edir. Bu ixtiranın təkmilləşməsi isə illər alır. İlk dəfə hərəkətli kadrlardan ibarət verilişi John Lodge Baird nümayiş etdirir. Şotland ixtiraçı bu işdə Nipkow'un diskindən istifadə edir. Baird həm də dünyada ilk televizor istehsalatçısı olub. Televizorun təkmilləşməsində Rosingin tələbəsi Zvorikin də böyük rolu var. O, 1931-ci ildə görüntüləri fərqli ötürən elektron borunu ixtira edir. Daimi verilişlərin nümayişi Amerikada 1927, Britaniyada 1928, Almanyada 1929-cu ildə baş tutub. Artıq 2016-cı ildir. Hər ölkədə televiziya, hər evdə isə televizorun olduğu dövrdə yaşayırıq. Kim bilir, gələcəkdə bizi texnologiyanın hansı yenilikləri gözləyir? Növbəti ilklərdə görüşənə dək maqlar. Rubrikamızı da izlədiyimizə görə artıq sualıma mən keçid ala bilərəm. O çox maraqlı sualıma. Bu yaxınlarda öyrəndim ki, hətta arzulamağın da öz qaydası var. Mən istəyərim ki, bu qaydaları öyrənək birlikdə. Bilirsiniz, arzular həyata keçərsə, insan o zaman özün xoşbəxt hiss eləyəcəyini zənn eləyir. Ancaq hansı şəkildə bunu reallaşdırmalıdır ki, biz bu həyatımızda gerçəkliyə çevrilsin, bu zaman arzu hədəfə çevrilməlidir. Çünki arzular dəyərlər iyerarxiyasından, yəni dəyərlər mozaikasından doğan bir şeydir. Bizim hər birimizin dəyərlərimiz var. Bizim üçün dəyərlər sağlamlıq, zənginlik, gözəllik, kariyerə, uğur və yaxud da ki, azadlıq, bütün bunlar hamısı dəyərlərdir. Arzular bu qarışığın, yəni bu dəyərlər içərisində, mozaik xaosun içərisindən doğub gələn bir növ balalardır, deyək ki sizə. Əgər biz o dəyərli bir şəkildə, biz ona kifayət qədər məna yüklüyürüksə və doğru strategiya qura biliriksə, eyni zamanda onunla bağlı səbəblərimiz kifayət qədər güclüdürsə, o zaman biz arzularımıza qovuşa biləcəyik. Dolayısıyla bunlar artıq arzu olmaqdan çıxır, daha mükəmməl bir sistemə, hədəflər sisteminə daxil olur. Sizin arzularınıza, xəyallarınıza toxunacaq bir söz deyəndə, sizi ondan yaxşı hissləndirməyin üsulu ola bilməz bəlkə də. Elə deyil mi? Çünki dəyərlərinizə toxunmuş oluram. Bu, sizin üçün artıq bir dəyərə çevrilir. Təbii, yaxşı. Bunu gerçəkləşdirmək üçün nələrə ehtiyacınız olduğunu bilmədiyim üçün çox zaman bizim aramızda problem yaranır. Ancaq biz onları hissələrə ayırıb, yenidən bizə faydalı olacaq şəkildə birləşdirə biləriksə, yəni analizdən sintezə keçə biləriksə, o zaman arzularımızı gerçəkləşmək ehtimalı 10 dəfə artar. Super izah verdiniz. Yəni, mən əlavə bir söz deməyə ehtiyac duymuram. Amma başqa bir sual ünvanlamaq istəyirəm. Çünki insanlar bəzən yəni, arzuluyurlar və onu həqiqətən də çox möhtəşəm bir şey olduğunu düşünürlər. Yəni, bu cür fantaziya edirlər. Amma həmin arzu müəyyən müddətdən sonra gerçəkləşəndə danıb fikirləşdən ki, axı bu mənim düşündüyüm kimi olmadı. Bir türk dostumun atası Almaniyada avtomobil şirkətlərinin birində işləyirdi. Ömrü boyu arzuluyurdu ki, bəs gəlsin təqaüdə çıxsın, rahat bir həyat keçirsin və dəvələri ilə, bağı ilə bununla məşğul olsun. Ancaq gəldi, təqaüd yaşı çatdı, təqaüdə çıxdı, bir gün, iki gün qonaqlıqlar filanlar deyir. Ondan sonra bu başladı sıxılmağa, bu xoşbəxt olmadı. Yəni, mən ömrü boyu deyir, gözlədiyim bunu şey buydu mu? Təzdən bu xaiş elədi, bunu yarımçıdat götürdülər təzdən orada. Nəsə, bir başqa bir şey işləməyə çalışdı. Yəni, insanlar... Bilirsiniz, bir nərdivan var, bir divar var. Divar, nərdivanı qoyub divara dırmaşırıq. Axıra çatanda bir də baxırıq ki, bu nərdivanı yanlış divara qoymuşuq, sən demə.
arada bir divarın nərdivanı kontrol eləmək lazımdır. Bəli. Fikrimiz bəlkə ayrı... biz bir tərəfli baxırıq, yəni həmin arzu ancaq gözəl tərəflərini baxırıq və elə bilir ki, elə hər zaman da bundan zövq ala biləcək, amma digər tərəflərini gördüyümüz zaman deyirik ki, yox, bu heç də yəni tamamilə düzdür. Gözəl deyilmiş, o qədər möhtəşəm bir arzu deyilmiş. Bunu da etiraf edək ki, biz arzuladığımız zaman heç də hər şey yəni yolunda getmir. Bəzən yəni çox uzun müddət tələb olunur, yəni bir arzuya çatmaq üçün və o müddət ərzində də biz keşməkeşli yollardan keçməli oluruq və bu zamanda bizim motivasiyamız düşə bilər. Hətta çox insan görmüşəm ki, o arzularından artıq yəni xətt çəkib üzərindən, artıq istəmir o arzular reallaşsın. Bəs bu zaman, yəni motivasiyamız düşdüyü zaman biz nə etməliyik ki, yəni yenidən güc toplayaq və həmin arzuya doğru iri addımlarla irəliləyək? Bir tələbələrimdən biri zəng eləyib mənə ki, Babək müəllim, mənim motivasiyam düşüb, mən artıq ona doğru gedə bilmirəm, hədəfimə doğru. Tamam dedim, bir dəftər qoy qabağına, bir 20 dənə səbəb yaz. Sən bunu niyə gerçəkləşdirmək istəyirsən? 20 dənə səbəb yazdı, zəng elədim, necədir? Deyir, hə, indi özümə gəldim, deyir. Artıq motivasiyam yüksəldi. Səbəblər bunları hərəkətə gətirir axı. Sonra üstündən bir müddət keçəndən sonra yenə zəng elədi, yenə zəifləmişəm. Dedim, o səbəbləri bir də oxu. Oxudun, deyir, özümə gəldim, deyir. Bilirsiniz necədir? Əgər kifayət qədər səbəbimiz varsa, o bizə motivasiya da verəcək. Çünki motivasiya kənardan gələn bir şey deyil, insanın içində olan bir şeydir. Elə deyilmi? Mümkün qədər özümüzdən irəli gəlməli. Malı məli şəkilçiləridir bunlardır. Yəni, bunu deyim sizə, biz onu nitqdən bilirik. Bu olmalıdır, bu əgəlməlidir. Belə şeyləri eşidəndə birinki şərt Aha, bəs heç biz öz arzularımıza səhət qoymalıyıq mı? Yəni, ortadakı bir balansı və ortada bizə ən ideal nöqtəni tapmağımız lazımdır ki, hədəf həddindən artıq böyük və həddindən artıq kiçik olmasın. Aha. Və bu həm bizə motivasiya verəcək, həm də reallaşdırılması üçün inancı verəcək. Çox olanda inancımız azalır, az olanda da motivasiya düşür. Bəli. O nöqtəyi nəzərdən. Təşəkkür edirəm Babək müəllim. Buyurun, mən təşəkkür edirəm. Çox super bir yəni izah verdiniz, qəşəng bir təlim keçdiniz. Bu arada köynəyinizdən də çox xoşum gəldi, süper rəngi var. Minnətdar Allah. Sizinki də öylə çox gözəldir. Təşəkkürlər. Mən Rodrigo-dan geymişəm. Hə dostlar, indi bildiniz ki, hətta ən adi məqamda, özümüzlə tək qalanda, xəyal quranda nə qədər səhv etmişik? Olmaz maqlar, olmaz. İkinci olmaz rubrikanın adıydı. İzləyək. Aha, dostlar, ikinci qonağımızı dəvət etməzdən öncə sizə biraz məlumat vermək istəyirəm. Belə ki, qonağımızı dəvət edərkən prodüserimiz ona zəng edib, amma zəng çatmayıb.
Ham başladı narahat olmaq ki, bəs neyniyək biz, nə çarə qılaq, necə eləyək ki, qonağı dəvət edək? Mən dedim, siz nəyə narahat olursunuz? Burada mən varam, mənim sehirli əllərim var, qüvvələrim var. Yəni, bundan narahat olmaq lazımdır ki, mən olan yerdə problem nə gəzir? Dedim ki, bir dən belə eləyəcəm, qonaq olacaq studiyada. İnanmırsınız? İndi baxın. Gördünüz? Onun hələ xəbəri yoxdur, sakit durun. Salam. Necəsiz? Heç təəccüblənmirsiz görürəm. Deyəsən, tez-tez səyahət edirsiniz belə. Bəli. Demə olar. Bəli, Elxan El Mefisto bizim qonağımızdır. Elxan, bəlkə bizə məlumat verirsən özün haqqında. Gənclər səni daha yaxından tanısınlar. İcazənizlə hər kəsə əvvəlcə salamlayıram. Max sevərlər və illüziya sevərlər və bu şounun verilişi izləyənləri. Mən sehirbazam. Daha çox sehirbazlığı mentalizm qolu ilə məşğul olan bir insanam. Və işim mənim insanların düşüncələri ilədir. Və istəyirəm bunu xatırlayasınız gedişat ərzində də. Belə bir şeylə diqqətinizi çəkmək istəyirəm. Əlinizi zəhmət olmasa qabaq uzada bilərsiniz. Hansı əlimi? Sağ əlinizi. Diqqətlə mənə baxın, zəhmət olmasa, gözlərimə baxın. 8-dən aşağı istədiyiniz bir rəqəm deyəcəksiniz. Zəhmət olmasa deyə bilərsiniz? 4. 4. Mən heç bir şeyə toxunmaq istəmirəm. İstəyirəm, knopkanı basasınız telefonda. Əlimə götürün telefonu, yoxsa? Olar, götürmək olar. Gəlməmişdən qabaq, açın kilitdən. Gəlməmişdən qabaq mesajlarda bir qeyd etmişdim. Mesajlara girin zəhmət olmasa. Hər kəsə göstərə bilərsiniz istəsəniz. Seçdiyiniz rəqəm 4-dür yazılıb. Necə oldu ki bu, mən başa düşmədim? Əslində, biraz şübhələrim var, amma yaxşı sənə əsbəyək. Əslində, sizin bütün şübhələriniz yox olana qədər sizlə məşğul olacaq bugün, çünki səhnədə təşrifdiniz. Laf yaxşı, süper. Mən bugün burada eksperiment aparılan bir şəxsəm. Sizdən istədiyim bir şey, biraz fərqli tərəflərə baxaq. Mən kartları bu şəkildə hərəkət etdirdikcə bir stop deməyinizdi. Mümkündürmü? Mümkündür, təbii ki. Zəhmət olmasa, istədiyiniz zaman stop deyin. Stop. Burada. Görünən kartı yox, sizə ortada qalan kartı vermək istəyirəm. Zəhmət olmasa götürün, karta diqqətlə baxın. Baxa bilərsiniz. Sizdən istəyəcəyim indi tək şey bu kibritə fikirlərinizi yönləndirməkdir. Kartı xatırlayırsınız. Bütün düşüncələrinizi bu kibritə yönləndirin. Mümkündür? Zəhmət olmasa bütün fikirlərinizi yönləndirin. Zəhmət olmasa diqqətlə baxın. Beş kərpicidir. Bəli. Beş kərpicidir, amma mən başqa şey fikirləşirdim. Qəsdən ki, qoy tapmasın, amma tapdırız. Necə oldu? Sizin düşüncələrinizlə görürəm, dəyişiklik etmək biraz qəliz görünür. Və biraz hissiyatınız çox cüzdürdür. Zəhmət olmasa, xatırlayın. Artıb onu baxa bilərəm, yoxsa? Göstərə bilərsə hər kəsə ki, sizin seçdiyiniz kartdır o. Çox təəssüf. Zəhmət olmasa xatırlamağınızı istədiyim bir şey var. Heç həyatınızda kart oynamışsınız mı? Bəli, oynamışam. Düşüncələrinizə gətirin həmin oyunları. Sən sevdiyiniz kart hansıydı? Ürək, şah. Şah da Karol Ürək. Karol Ürək. Gördüyünüz kimi bu kartlar masanın üzərindədir. Və burada çoxlu şəkillər var. Əvvəlcədən üzərinə çəkilib rəsimlər. Sehirbaz rəsimləridir, elədir. Sizin kartınız Karol Ürək idi, elə deyil. İstəyirəm, hər kəs görsün bu kartı. Görə bilirsiniz. Və istəyirəm, hətta bu kartı kənara da qoyum. Ağlımızda başqa bir şey qalmasın. Mən həmin kartı kartların içindən belə götürə bilərəm. Diqqətlə kartlara baxmağınızı istəyirəm. Əvvəlcədən çəkilmiş sehirbaza. Sehirbaz papağının içindən bir kart çıxarır və o kart sizin seçdiyiniz sevimli kartınızdır. Karol Ürək. Maraqlıdır. Maraqlıdır və sən özün bunları necə öyrənirsən? Yəni, kitabları oxuyaraq, yoxsa YouTube-da videolar izləyərək? Sirri nədədir yəni bunun? Belə bir şey deyə bilərəm ki, fərqi yoxdur sənətdən və ya işdən. İnsanda əgər kifayət qədər həvəs varsa,
bir işi kifayet kadar sevirse eğer, hakikaten zeyden sevirse, onu 100% öğrenecek. Fark yok, pardon, öğrenecek ama öğrenecek. Ben uşaklıktan çok marağım olduğu için, yani dediğim gibi geceler bunu düşünerek yatmışam diye. Asan oldu demek olmaz ama eğlenceli oldu demek olar. Bəli. Bizim bugünkü mövzumuz elə arzulamaq idi. Yəni, gördüyünüz kimi Elxan da uşaqkən arzulayıb ki, o böyüyəndə belə bir sehirlər etsin, hər kəsi təəccübləndirsin və böyüdü, məqsədinə çatdı. Siz də hər zaman arzulayın ki, məqsədlərinizə doğru çatmış olasınız. Təşəkkür edirəm Elxan gəldiyinə görə. Super nömrələr idi, məni təəccübləndirməyi bacardın və inşallah Amerika Got Talent'da da uğurlu çıxış edərsən, bizi sevindirərsən. İnşallah. Gənclərin təşəbbüsləri bitib tükənmir. Elə ona görə də gənclik hər zaman gündəmdədir. Bugünün gündəminə düşənləri isə MAK Xəbərdən öyrənək. Azərbaycan Respublikası Milli Paralimpiya Komitəsinin yaradılmasının 20 illiyi ilə əlaqədar Gənclər və İdman Nazirliyi tərəfindən tədbir keçirildi. Bu məqsədlə Gənclər və İdman Naziri Azad Rəhimov ölkəmizdə səfərdə olan Beynəlxalq Paralimpiya Komitəsinin prezidenti Ser Filip Krevin ilə görüşdü. Nazir ölkəmizdə Paralimpiya hərəkatının inkişafına göstərilən diqqətdən idmançılarımızın beynəlxalq arenalarda qazandıqları nailiyyətlərdən danışdı. Ser Filip Krevin Azərbaycanda uğurla inkişaf edən Paralimpiya hərəkatının əhəmiyyətini yüksək qiymətləndirdiyini vurguladı. Azərbaycan Milli Paralimpiya Komitəsinin inkişafını müsbət qiymətləndirirəm. Gənc olmasına baxmayaraq, beynəlxalq arenada çox fəaldır. Daha sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə ölkəmizdə Paralimpiya Hərəkatının inkişafında xidmətləri olan şəxslərin tətif edilməsi mərasimi baş tutdu. Gənclər, bəzən arzular uğrunda ölümə də getmək olur. Onların yalnız bir arzusu var idi, vətəni azad görmək. Elə bunun uğrunda da canlarından keçdilər. Gəlin onları bir daha xatırlayaq. Vətən bizə babaların əmanəti, ataların yadigarıdır. Onun bugünü və sabahı bizim əlimizdədir. Biz varıq, azadıq deyə bilmək üçün o daim var olmalıdır. Bu yolda isə vətənə canımız fəda, qanımız halal olsun. Qubadov Arif Vəlişoğlu 20 sentyabr 1966-cı ildə Cəllabad rayonunun Əlqasımlı kəndində dünyaya gəlib. 1983-cü ildə orta məktəbi bitirərək hərbi xidmətə yollanıb. Sovet ordusunda xidmət etsə də Qərbi Azərbaycanda və Qarabağda baş verən hadisələr onu da narahat edirdi. O vətənə dönməyə və burada xidmət etməyə can atırdı. 1992-ci ildə arzusuna çatdı və Milli Orduya qoşuldu. 1992-ci ilin iyun ayında Naxçıvanın Sədərəy rayonunda qanlı döyüşlər gedirdi. Arif də silaha sarılanlar sırasında idi. Onun komandir olduğu tabor düşmənin xeyli canlı qüvvəsini, döyüş texnikasını məhv etdi. Sadə cəmaat gənc komandirin şücayətindən ürək dolusu danışırdı. Bu qəhrəmanlığın nəticəsi olaraq Arif Qubadovun taboru 1993-cü ilin iyun ayında Ağdam rayonuna göndərildi. Rayonun əfətli Yusifcanlı kəndlərinin düşmən tapdağından azad edilməsində ölümdiri mübarizəsi aparan əskərlər düşmənə layiqli cavab verdilər. Kəndlər yağlardan azad edildi. Daha sonra onlar Füzuli, Tərtər, Ağdərə bölgəsində gedən döyüşlərdə iştirak etdilər. Bu xidmətlərinə görə Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Qubadov Arif Vəlişoğluna sağlığında Azərbaycanın milli qəhrəmanı adı verilib. O, 1996-cı ildə Bakı Ali Birləşmiş Komandirlər Məktəbini, 2003-cü ildə isə Azərbaycan Respublikası Sərhəd Qoşunları Hərbi Akademiyasını bitirərək Ali Savadlı Kadr kimi vətənə xidmət edib. Polkovnik leytinant rütbəsinə qədər yüksəlib. 2009-cu ilin sentyabr ayında uzun sürən xəstəlikdən sonra vəfat edib. Bu da bugünə olan son. Dostlar, mən bugün də Rodrigo'dan geyinmişəm. Siz də mütləq gedin və oradan zövqlü geyimləri əldə edin. Və mən sizə söyləmək istəyirəm ki, arxasınca getməyə cəsarətiniz varsa, bütün arzularınız gerçəkləşər. Odur ki, arzulamaq. Bugünlük isə bu qədər. Görüşərik.